hoş gördük. Jurnalistin kim olduğunu bilirsiniz. Jurnalist cəmiyyətlə ictimai hadisələr, proseslər arasında bir körpüdür. Jurnalist həm də jurnalistin işi, həm də öz sahəsi ilə bağlı olan bütün işləri görməkdir, o cümlədən redaktorluq işini də. Redaktor isə xüsusi məsuliyyət, savad və bacarıq tələb edən bir işdir. Mən səhv etmərəm, əgər desəm ki, redaktorlıq xüsusi bir sənətdir, ayrıca bir instituddur. Bəs bugün mediada redaktorlıq sənəti, redaktorlıq institutu öz missiyasını davam etdirə bilirmi, öz missiyasına sadiq qala bilirmi və redaktor olduğu halda nədən media sərt tənqidlərə məruz qalır? Biz bugün bu barədə danışacağıq. Mənim qonaqlarım jurnalistlər Naibə Qurbanova və Fadil Paşayevdir. Mən sadəcə olaraq bilmək istərdim sizin fikrinizi. Redaktor sənətini sənət edən nədir? Əslində, redaktor sənəti deyəndə, redaktor özü indiyə qədər də çox sevindirici odur ki, nüfuzunu qoruyub saxlaya bilən bir sahədir. Yəni, redaktor deyəndə adı da yaxşı səslənir, yəni, nə bilim, çox yaxşı bir, nüfuzunu qoruyub saxlaya bilib. Amma redaktor hazırlığı deyəndə, redaktor kimsə hazırlayacaq deyəndə, bu biraz inandırıcı gəlmir. Çünki biz həmişə deyirik ki, bir hərbçini yetişdirmək üçün illər lazımdır, bir həkimin hazırlamaq üçün, həmişə bunu belə nüfuz üçün deyirlər ki, həkimlik peşəsini 7 il oxuyursan, sonra yaxşı həkim olmaq üçün. Amma heç vaxt heç kəs demir ki, bir redaktor olmaq üçün də elə ən azı bu qədər vaxt lazımdır. Niyə? Çünki bir redaktorun ölkənin gündəmini izləyə-izləyə quruluşlar dəyişir, siyasi meydanda hərəkətlər gəlir, gedir, biri o birini əvəz eləyir, nazirlər dəyişir, dövlət qurumları biri o birini dəyişir, adı dəyişir, profili dəyişir. Yəni, bunların hamısı o redaktorun beyninin süzgəcindən gəlir, keçir. Bir gənc insan tutaq ki, 20-22 yaşında işləməyə başlayırsa, artıq o 40-45 yaşında 20 illik bir bazası var. Yəni, redaktor bu cür yetişir, bu cür formalaşır. Yəni, o da heç 2 günün içində, 1 gün içində və yaxud bunu 1 aylıq təcrübə ilə jurnalistikanı 1 ilə, 2 ilə, 3 ilə öyrədə bilərsən. Amma redaktorluğu 3 ilə, 5 ilə öyrətmək olmur. Buna zaman lazımdır ki, yəni sən avtomatik olaraq hansısa prosesdən danışanda, hansısa bir işdən danışanda yadına salır redaktor 20 il əvvəl həmin insanın harada olduğunu və tutaq ki, mövqeyi ilə bağlı məsələn, əvvəl necə idi mövqeyi, indi necədir həmin adam mövqeyi. Yəni, bunları bilmək üçün redaktorun yetişməsinə də, yaxşı bir redaktorun yetişməsinə də illər lazımdır. Redaktorun, yəni, mövqeyinin dəyişilib-dəyişilməməsi nə qədər önəm daşıyır və redaktorun missiyası nədən ibarətdir? Redaktor işin, medianın özüdür. Yəni, burada tutaq ki, deyək ki, məsələn, mən öz təcrübəmlə istəyirəm, bölüşəm. Tutaq ki, jurnalistdir, bu təcrübə yeni başlayır işə və bu xəbər gətirir. Ancaq xəbəri mənə təqdim eləyə bilmir. Yəni, mən artıq ondan o informasiyanı alıram, tutaq ki, onun yazdığı cızma qaranı indi çox təzdən özüm yazıram. Adım olur redaktor, amma mən həm də informasiyanın həm müəllif oluram. Ümumiyyətlə, redaktorsuz işi təsəvvürləmək çətin deyil. Mən tutaq ki, indi yaratdığımız 4-5 il bundan qabaq yaratmış konkreta saytını yaradanda mən onu özüm üçün çox böyük hiss elədim. Redaktor təkcə nəzəriyyəni bilməli deyil. Burada peşəkarlıq çox önəmlidir. Ümumiyyətlə, peşəkar jurnalistin bazası elə 20-25 ilə sökənməlidir. O gedən prosesləri, o zümlədən də redaktorun. Və redaktor, belə deyək ki, istənilən məhsulu cəmiyyətə, yəni söhbət informasiya məhsulundan gedir, söhbət yazıdan gedir, reportajdan gedir, təqdim etməyi bazaran kadrdır. O kadrda çox təəssüflər ki, indi sizin mövzuda məhsbudur, biz onlardan çox əziyyət çəkirik. O da ondan irəl gəlir ki, xanım qeyd elədi bizim redaktorların nüfuz məsələsi. Mən bir qədər fərqli yanaşardım ki, bu gün redaktorlara qoyulan qiymət də o deyil. Siz bayaq vurguladınız ki, siz müxbiri xəbərini yenidən işləyirsiniz və həm müəllif olursunuz. Amma müxbiri o xəbəri hazırlamağa göndərərkən və yaxud reportajı hazırlamağa göndərərkən onun təlimatlandırılması, yönləndirilməsi, istiqamətləndirilməsi, yəni müxbirin özünün formalaşması, əvvəlcədən formalaşması, bu redaktorun işidir. Redaktor başlıq seçimindən tutmuş, mövzu seçiminə qədər,
ümumiyyətlə göndərdik. Biri var jurnalistin, biz kollektivdə jurnalist var, özü təşəbbüs göstərib gedib informasiyanı gətirir. Ancaq elə yerlər var ki, dəvət gəlir və o yerə redaktor müəyyən eləmədi ki, hansı müxbiri göndərir. Tutaq ki, siyasi janrda yazan jurnalisti biz mədəniyyət sahəsində göndərə bilmərik və yaxud da istiqamətləndirə bilmərik. Aha. Yəni, bunlar tamam fərqli-fərqli məsələlərdir. Məsələn, nəşriyyatlarda redaktorlar var, amma bu redaktorlar daha çox tərcümə işlərinin redaktorunu edirlər. Əgər kitab, yazıcı kitab gətirirsə nəşrə, onu sadəcə olaraq gözdən keçirirlər, redaktor olunmur, yəni bunu qoyurlar müəllifin özünün hüquqlarının üzərinə ki, müəllifin hüququ var, necə yazır, hansı cümləni işlədir və s. və ilaxır, tam onun boynuna qoyur. Ümumiyyətlə, redaktordan çıxmayan kitabları nəşr edirlər. Xarici ölkədə redaktor institutları ilə müqayisə eləsək, redaktor nəşriyyatda təqdim olunan kitabı ilk növbədə redaktora verilir. Redaktor onu oxumalıdır və rəy yazmalıdır ki, bu kitab nəşrə təqdim oluna bilər, yəni cəmiyyətə təqdim oluna bilər, yəni şərtlərə, tələblərə, məzmun və mövzu onun işlənməsinə görə, yəni dəyirmi bu kitabı bu kitabı xərc çəkmək, yoxsa yox? Mən televiziyada işlədiyimə görə, ona görə televiziya ilə bağlı istəyirəm, deyim ki, bəli, bu var. Çünki ən azından müxbir də, aparıcı da gün ərzində nə edəcəyini bilməlidir və onu da nə edəcəyinə redaktor qərar verir və redaktor istiqamətləndirir onu, mövzunu verir, yəni onu necə işləyəcəyini tapşırır. Bəs necə olur? Sizin praktikanızda rast gəlinirmi ki, bəli, düzdür, bizdə onsuz da informasiyada qıtlığı var, bütün saytlar eyni informasiyaları paylaşırlar, amma burada biraz yanaşma fərqli ola bilər, təqdimat fərqli ola bilər. Yəni, hər hansı bir xəbəri, deyək ki, müxbir işləmək istəyir, reportör onu işləmək istəyir, amma siz onu kənara qoyursunuz ki, yəni bu bugün üçün deyil və yaxud da ki, buna ehtiyac yoxdur. Yəni, bizim saytımızda redaktorumuz da var, Zülfüqar bəy, çox peşəkar redaktorlardan biridir. Əlbəttə, jurnalist gəlir öz təşəbbüsü ilə çıxış eləyir ki, tutaq ki, mən bu mövzuda biz bu informasiyanı insanlara çatdırmalıyıq və maraqlı təqdim eləməliyik. Əgər onun yanaşdığı mövzu, məsələn, biz görürük ki, jurnalistin mövzusunu deyir, amma onun yanaşması kifayət deyil. Yəni, o qani etmir. Biz deyirik ki, sən onu yox, sən bir başqa mövzunu işlə. Biz, məsələn, onu verib başqa bir jurnal müxbirimizə veririk. Məsələ burasındadır ki, bizim ciddi problemimiz təkcə redaktor institutu deyil. Yəni, dediyim kimi, bu ayrı sahədir, peşəkarlıq lazımdır. Mövzuya yanaşma baxımından müxbirlərimiz çox bəsit yanaşırlar hər şey. Nə qədər... Nədən irəli gəlir ki, müxbirlərin belə bəsit yanaşma dediyim var? Dediyim ki, tutaq ki, peşəkar jurnalistlər, deyək ki, peşəkar müxbirlər, onlar çox yüksək maaş işləyir, tutaq ki, olduqca. Və hətta bəzən belə olur ki, işə də gəlmək istəmir. Tutaq ki, mən evdən yazıram, reportajı göndərirəm və yaxud da ki, və onun tələbləri baxımını görürsünüz ki, sayt bir qurum olaraq onu qarşılaya bilmir. Məsələn, mail göstərir, tutaq ki, universiteti təzə bitirmiş, belə deyək də, jurnalist peşəsini seçmiş. Amma əksəriyyəti də o peşəni sevmir, sadəcə İnstitutu bitirib diplomunu alıb və işləməyə yer axtarır. Bu gündə bu sahə belədir ki, çox-çox üzr istəyirəm, elə bir ki, qapı açıqdır da, ürək istədiyi sahəyə getməyə, orada ixtisas daha çox tələbkarlıq var, amma bizdə o tələbkarlıq hələ ki, o səviyyədə deyil. Tutaq ki, gəlir, mən işləmək istəyirəm, amma baxırsınız ki, Azərbaycan dilinin qrammatikasını çox yaxşı bilmir, ümumiyyətlə üslub nədir, bilmir, janrları bilmir, indi kömək eləyirsən ki, insana istiqamət verməlisən. Peşəkar jurnalistlər bəli, adam çox istəyir ki, böyük imkanlar olsun, məsələn, onlar elə bir gündə gəlsin, tutaq ki, bir reportaj versin, məsələn. Amma bir günləri çox təəssüf ki, bizdə özəl xəbərlər məsələsi var, mən xüsusi olaraq vurğulamaq istəyirəm ki, jurnalist gəlir, bunu nə reportaja göndərə bilirsən, çünki onun savadı çatmır, ya deyək ki, müsahibiyə göndərmək istəyirsən, suallarla, sən tərtib elə. Amma müsahibin birdən elə gözəl bir keçid verə bilər, siz ona elə bir sual verə bilərsiniz ki, o sizə daha maraqlı məqamları danışa bilər. Onu o anda orada redaktor orada olmur axı. Bəli. O verdiyin tərtib elədiyin və özünün də təşəbbüs göstərdiyi suallarla gedir və gəlir ki, o müsahibədən çox üzr istəyirəm, boş boğazlıqdır. Yəni, bu adam belə nağıl danışıb da, yəni, biraz da özünün həyatı haqqında ümumi danışıb, filan yerdə anadan olmuşam, filan yerdə oxumuşam, məsələn, onu oxucu onun üçün maraqlı deyil. Oxucu zaten onu Google-da vura bilər və başqa məsələlər var, amma müsahibin fikirlərini çatdıra bilmir. Yəni, bu məsələlər çox ciddi problemlərdir. Mən hesab edirəm ki, bu günün, dünənin deyil. Ümumiyyətlə, bayaq qeyd etdik,
ki 31 verilişini aparsın, tutaq ki 32 redaktoru var. Tutaq ki mən Naxçıvan qəzetində əməkdaşlıq eləyəndə 168 saatda bir dənə baş redaktorun varisidir. O çox gözəl redaktorudur. Tutaq ki mən gedirdim ilanlar fabrikindən, zirədən reportaj hazırlayırdım, gəlirdim, onu təqdim eləyirdim. Məsələn, varis orada bir neçə yerdə düzəliş eləyirdi və bizə oxucu məktubları gələndə mən baxırdım ki, mənim yazımdan çox o düzəlişləri bəyəniblər. Məsələn, tutaq ki, orada bir reportajdan birində yazmışdı, cibimin dərin cuşəsindən əl atıb, pulu götürüb dilənçiyə təqdim elədim. Onu redaktor ora artırıb daha maraqlı eləmişdi. Məsələn, biz onu biraz təzə başladıq. Söz oynatmaq. Və söz oynatmaq, bəli. Yəni, ona görə də redaktor, amma yenə deyirəm, jurnalist əgər işini sevirsə, müxbir, mən deyərdim ki, müxbir gəlirsə, yeni fəaliyyətə başlayır, reportajlar, təşəbbüslər göstərirsə, redaktorla onun işbirliyi tutur. Əgər jurnalist istedadlıdırsa, redaktor ona təkan verir. Yəni, bəli, bilir ki, bu formalaşacaq, düzələcək. Eləsi də var ki, bayaq dediyiniz kimi, sırf qazanç xatirinə gəlir. Bəli. Yəni, istedadı da biraz köbut çıxsa, deyəcəm, yoxdur. Yəni, nə qədər eləsən də... Redaktor onu əziyyətini çəkir. Redaktor onu nə qədər təqdim eləməyə çalışsa da, yəni, düzdür, mən həmişə deyirəm, dünya təqdimat dünyasıdır. Hər şey yaxşı təqdim eləmək olur. Amma istedadsız adamı nə qədər eləsə də redaktor, yəni, təkan verə bilmirsən. Yəni, bir də bir məsələni qeyd elədiniz bayaq, yadıma düşdü. İndi, ümumiyyətlə, ən redaktor məsələsində ən çətini bilirsiniz nədir? İndi, dili yaxşı bilən, Azərbaycan dilini çox yaxşı bilən, söz bazası yaxşı olan, orfoqrafiyanı bilən, qrammatikanı yaxşı bilən, olar olmazları bilən, ölkənin gündəmini izləyən, nə baş verdiyindən xəbəri olan, yəni bu kriteriyaların hamısına cavab verə bilən redaktor tapmaq çox çətindir. Çox ki, mən də sizinlə razıyam. Yəni, bax, adi televiziyada mən işlədiyimə görə deyirəm ki, yəni orada yəni, beynin o bütün nöqtələri açıq olmalıdır sən ki, titrdə tutaq ki, səhv gedibsə, sən onu görməlisən. Bizim də ki, Allaha şükür, orfoqrafiyamızın gündə başına bir oyun açırlar da. Bugün nə badə yazırlar, sabah nə badə yazırlar, bir sü gün dəyişdirib bir də mını ni eləyirlər. Yəni, bütün bunun hamısında axırda şapalağı gəlir kimə dəyir, redaktora dəyir. Yəni, sən o dərəcədə diqqətlə izləməlisən ki, bizim bu hörmətli dilçiliyin üstümüz gündə orfoqrafiya dəyişəcək və sən onu düzdür, orfoqrafiya bizim telefonumuzda yüklədiyimiz ən vacib bizim üçün bir şeydir. Yəni, kompüterimizdə proqramdır, bəli bu. Həmişə baxırıq bizə. Amma bu qədər də olmaz da. Yəni, o qədər, biz məsələn, Xankəndini neçə əli biz azad eləmişik, amma Xankəndinə, yoxsa Xankəndiyə söhbəti... Xankəndiyə, mən sizə deyim, Xankəndiyə. Yəni, bunu biz deyirik, mən də deyirəm Xankəndiyə məsələn. Amma məsələn, Möhsün Nağısoylu deyir Xankəndinə. Dilçilik institutunun keçmiş baş direktoru. Yəni, bunu misal üçün deyirəm mən. Yəni, biz hələ də türklər demişkən bir türlü bir ortaq məxrəcə gələ bilmirik ki, Xankəndinə deyək, yoxsa Xankəndiyə deyək. Məsələ bilirsiniz nədədir? İki qurumun biri deyir ki, bəli, budur, biri deyir ki, budur. Öz aralarında olan uyğunsuzluq, yəni bəli, yola getməmək, bəli, biz redaktorların, Azərbaycan dilinin başında çat bəli, deyir. Bəli, biz redaktorların başında çat deyir. Məsələn, birinin adı Oktaydı, birinin adı Oktaydı. Qınandı, qınandı. Biz titrda adamın adını yazırıq Oktay, özündən soruşuruq, biz təbii ki, özündən soruşuruq. Deyir Oktaydı adım. Amma bir də görsən hansısa o qrama faşistlərdən, səhvələrdən biri götürür, yazır, deyir ki, adamın adı Oktaydı, siz Oktay yazır. Deyir, gəl buna başa sal ki, bunu sənə qonağın özü öz adını daha yaxşı bilir, o deyib mənə. Yəni, mən söhbət nəyə gətirirəm? Yəni, bizim indiki redaktorlardan, yəni, əslində çox şey tələb olunmur. Bu sənin peşəndirsə, bunu sən ixtisas olaraq, peşə olaraq özünə seçmisənsə, zəhmət çəkməlisən, gündəmi də izləməlisən, dili də yaxşı bilməlisən, orfoqrafiyanı da bilməlisən, biraz filoloq olmalısan, biraz politoloq olmalısan, biraz tarixçi olub, tarixi bilməlisən. Yəni, çoxlu tələb var. Çoxlu tələb çoxdur burada. Çoxdur. Mən düşünürəm ki, əslində redaktora bu qədər tələb qoymaq da düzgün deyil. Yəni, o zaman verilişin aparıcısına bəsinə qalır. Bax, mən indi o sualı ona gətirmək istəyirəm. Əslində redaktor korrektor olmalı deyil. Hərif səhvlərini düzəltməklə məşğul olmalı deyil. Redaktor amma korrektor redaktor olmalıdır. Bəli. Amma o ayrıca bir işdir. Bəli, o da bir ayrıca işdir. Bəlkə də verilişin və yaxud da ki, ilə saytda bir deyək ki, verilişdə və ya bir xəbərə baxacaq bir toplumda, orada bir kollektivdə iki redaktor bəlkə olmalı ki, biri korrektura səhvlərini düzəltsin, biri də ümumiyyətlə məna və mahiyyətinin üzərində işləsin. Bugün və sizin dediyiniz o keyfiyyəti siz keyfiyyətli bir şəkildə hazırlaya bilərsiniz. Amma sizin aparıcınız, sizin düşündüyünüz və deyək, ortaya gətirdiyiniz keyfiyyəti təqdim edə bilirmi?
Burada bir tandem də olmalıdır. Mövlana'nın çox yaxşı bir sözü var. Deyir ki, sən nə danışırsan danış, qarşındakının səni anladığı qədərsən. Yəni, redaktor kadr arxasında istəyir özünü öldürsün, istəyir bilə nə qədər əziyyət çəkir çəksin, təqdimat aparıcıdadır. O istəsə, aparıcı istəsə və əgər aparıcı yaxşı aparıcıdırsa, həmin o redaktorun əziyyətini ağzı üstə də qoya bilər, dağa qaldırıb qoya da bilər. Yəni, amma aparıcı da sadəcə olaraq layihənin məzmununa uyğun olaraq kasting keçirilməlidir. Bəli, təbii ki, seçilməlidir. Yəni bugünkü televiziyalarda bu kasting keçirilirmi? Bəli, keçirilir. Məsələn, mən çalışdığım televiziyada ad çəkə bilərəm. Bəli, mən ictimai televiziyada, yəni diktaban verilişinin aparıcısıyam, artıq 6 ildən çoxdur həmin verilişin aparıcısıyam. Yəni orada aparıcıların seçimi bəli, hər il özü də çox necə sizə deyim, çox ciddi seçimlərlə. Mən hazırda İlahə Şıxlinskaya ilə işləyirəm mən hazırda. Aha. Yəni mən çox sevinirəm ki, İlahə Şıxlinskaya kimi bir aparıcı ilə işləyirəm. İlahə tandem alınır mı sizdə? Yəni o sizi dinləyir mi, eşidir mi sizi? Təsəvvür ki, biz dində buna öz aramızda bilirik də qulağında oturmaq deyil. Məsələn, İlahənin qulağında otururam, mən onu bir kəlməmdən başa düşürəm, yəni İlahə Şıxlinskaya tutaq ki. Bir kəlmə deyən kimi orada bir ki, mən nə demək istəyirəm artıq arxasını özü gətirir. Və ürəyimdən xəbər verir. Sanki mənim sözlərimi demiş olur orada. Amma siz əvvəldən onunla məşğul olursunuz, eləmi? Yəni, ən azından bir müzakirə aparırsınız. Hə, bəli, biz veriliş haqqında, sabah gün müzakirə eləyəcəyimiz mövzu haqqında, elə olur bir həftə qabaq, tutaq ki, mən sabah, məsəl üçün, tutaq ki, ölkənin keçmiş baş psixiatrı Nadir İsmailov, belə deyək də, yəni bunu dəvət edəcəm verilişə. Mən onunla bağlı, məsələn, böyük bir informasiya göndərirəm aparıcılara, bunun haqqında müsahibələrini, onun haqqında özümün bildiyim, özümə aid olan informasiyaları göndərirəm aparıcı. Aparıcı tam məlumatlı çıxmalıdır müsahibə. Necə ki, biz özümüz jurnalistik vaxtı ilə müsahibəyə gedəndə müsahib haqqında tam məlumatlı gedirdik ki, yəni o bir sual qaytarıb bizə verəndə biz onun qarşısında belə qalmayaq. Yəni müsahib haqqında bu jurnalistikanın qızıl qaydasıdır. Yəni müsahib haqqında 100% məlumatlı getməlisən müsahibin yanına. Yəni eləcə də yəni redaktor ona görə aparıcıdan çox məlumatlı olmalıdır ki, o söhbət əsnasında orada aparıcı pərt vəziyyətə düşməsin. Müsahib edib nəsə deyəndə aparıcının bir üstünlüyü var ki jurnalistdən onun qulağında redaktor oturdu. Aparıcının özünün bir təklifi olurmu? Özünün sərbəstliyi olurmu? Müstəqil hansısa bir fikir yürütmək ixtiyarı varmı ki? Yəni bir balaca ona verilən o təqdimatdan kənara çıxsın. Düzdür, mən yəni özünün rəngini ora qatsın. Əlbəttə. Biz çox vaxt indi hazırda televiziyalarda diktorla aparıcını səhv salırlar. Elə bilirlər ki, əvvəlki kimi bir var indi xəbər spikerdir məsəl üçün. Bir var əlinə verən kağızı. Bə, suflyodan oxuyur. Hə, oradan oxuyur. Bir də var ki, aparıcı. Aparıcı əlbəttə ki, onun orada danışdıqların hamısını redaktor demir onun qulağına. Aha. Əlbəttə onun özü fikir verir. Aparıcının özü də qonaq təklif eləyir, özü mövzular təklif eləyir. Yəni orada yəni təkcə redaktorun rolu deyil. Onlar özlərini nümayiş elətdirirlər orada. Yəni öz fikirlərini o qədər sərbəstdirlər ki, yox. Yəni diktor deyillər onlar, aparıcıdırlar. Fadil bəy, indi söhbətimizdən mən belə anlayıram ki, əslində bugün redaktor institutu qarşısına qoyduğu tələblərə cavab verir. Gəlin belə danışaq. Bugün saytlar tutaq ki, öz 20 gündə özəl xəbər hazırlayır. Bunların bir bu, günlə bu rekord rəqəmdir Azərbaycan üçün. Bəli, 20 bu bir bəli öhdəlikdir. Yəni qanunda da bu nəzərdə tutulub. Bu 20 özəl xəbərin 20-sini də ki, orta səviyyəli tutaq ki, belə deyim də, böyük kollektiv olmayan sayt təkcə müsahibələrlə, reportajlarla, açıqlamalarla doldura bilmir. Və burada jurnalist, belə deyim, müxbir təşəbbüs göstərib xarici xəbərləri belə deyə, tərcüm edir. Hardan tərcüm edir? Google Analytics-i. Necə tərcüm edir? Çox bərbad, çox belə deyim, faciəvi. Yəni, bəzən redaktorun gözündən yayınır, tutaq ki, çoxdur, bir gündə bir 10 dənəsi, 15 dənəsi gəlir, birinin başlığını qoymalıdır, birini bu xəbəri bəyənmir, ümumiyyətlə gedir, özü ayrıca axtarır, çünki orada Google Analytics-i ancaq hərfi tərcümədir. Və indiyə qədər də heç bir redaktorlar buna etiraz eləmirlər ki, bu pambıq yığımı deyil, üzüm yığımı deyil, bu kənd təsərrüfat sahəsi deyil ki, neçə ton alma verməlisən, neçə ton kartoşka bu sənin öhdəliyindir verməlisən. Bu xəbərdir. Ola da bilər, olmaya da bilər. Bəli. Yəni, mənim 20 dənə xəbər vermək kimi bir öhdəliyim yoxdur. Məsələn, absurd tərəfi budur. Bəlkə səhvəm. Yox, düz deyirsiniz. Təbii ki, bəli, o qanunda, o hamı ondan narazıdır ki, amma heç qanunda mən etiraz görmürəm. Var. Yəni, özünə redaktor deyən, bizim bildiyimiz kimi 20-30 ildir media kapitanlar söhbəti ilə başımızı aldatdılar və o
media kapitanlarının biri indiki medyanın bu vəziyyətində çıxıb demir ki, bu həqiqətən fiziki əmək deyil də. Naibə xanım, yox, mən sizinlə razı deyiləm. Media kapitanları belə bir qanunun həmin o maddəsinə və digər başqa maddələrinə etiraz olaraq 44 düzəlişdən ibarət bir təklif paketini təklif, yəni təqdim etdilər hökumət strukturuna. Amma heç bir jurnalist qurumu, heç bir jurnalist onları müdafiə etmədi. 2-3 nəfərdən başqa və təbii ki, o qanun qəbul olundu. Jurnalistlər arasında özündə də həmrəylik yəni yüksək səviyyədə deyil. Bəli, o da 2009-cu ildən sonra başlandı. Hamımız bilirik bunu. Kütləvi informasiya vasitələrinə dövlət dəstəyi fondu yaradıldı halbuki o vaxtı. Və ondan sonra da həmin o parçalanmalar başladı. Ondan sonra da heç cürə yığıla bilmir, media özünə gələ bilmir. Və indi biz deyirik ki, redaktor niyə yetişmir, redaktor niyə yoxdur? Redaktoru yetişdirən haraydı? Qəzetlər. Çap mətbuatı. Qəzetdən gəlirdi də yaxşı redaktorlar. Yəni, bəyənməsək də Sovet dövründən qoyulan... Amma televiziyanın özünün də bir redaktor sinifi, redaktor deyək ki, məktəbi o var idi. Yəni, onu demək olmaz ki, ancaq qəzetdən gəlirdi. Yəni, var idi, orada da var idi. Amma biz neynədik? İndi o fondla, sonra onun nəzdində yaranan başqa bir qurumla, nə bilim, o qədər tələblər qoyuruq belə. Amma yenə də qəzetləri demək olar ki, çıxartmışıq artıq. 3-5 dənə qəzet. Türkiyədə qəzet oxunur, Amerikanın özündə qəzet oxunur, Rusiyanın özündə qəzet oxunur, amma Azərbaycanda oxunmur. Niyə oxunmur? Heç vaxt o səbəbə axtarmırıq ki, biz qəzet niyə oxunmur? Biz elə deyirik ki, yox, bağlayaq, 33-ü qalıb qoyun da bir ikisini azaldaq, bunda biraz dövlət yardım eləyir buna, biraz o bu. Formal olaraq qəzet çıxardırıq ki, nazirliklər bir-iki dənə abunə olacaq və salam. 20 özəl xəbər və yaxud da o məsələ burada nədir? Burada, məsələn, media agentliyində mən bu məsələni biz müzakirə eləyəndə mənim üçün çox maraqlı bir məqam oldu ki, orada çox doğru olaraq vurğulandı ki, ta ki o öhdəlik haradasa olmayanda copy-past ilə məşğuldur saytlar. İndi yenə də həmin işlə məşğuldur. Yenə fərqlilik olur. Yox, məsələn, gələcəkdə bu biraz da tələblər. Məsələn, ta ki, hansısa bir sayt, ta ki, agentliyin, belə deyim ki, müəyyən xəbərlərinə istinadən verə bilər. Mən ümumi pres releasləri demirəm. Bunlar onsuz da, belə deyim ki, hansısa bir nazirliyin pres releasini bütün saytlar verir. Amma bir də var ki, bir sayt çoxlu xəbər hazırlayır. Məsələn, gətirir, amma onun SMM işi zəifdir, başqa bir saat copy-past ilə məşğuldur və SMM işini cüzləndirir, onun haqqını yiyir və onun xəbəri ilə populyarlaşır. Da ki, burada bu məsələ, ona görə burada bir mənalı demək olmaz ki, bu mütləq. Məsələn, bizim üçün o 20 xəbər problemi yoxdur, mən ümumi deyilim bunu, yəni 20 özəl xəbər. Da ki, biz gündə, mən məsələn, verir, biz 6 dənə analitik material veririk, çünki bizim istiqamətimiz biraz onlayn qəzətdir. İndi biz qəzət bıraxmırıq, amma onlayn qəzət kimi analitik materiallar mütləq verməliyik. Və yaxud da ki, heç olmasa ən azından bir həftənin birinci günü olsun ki, bizim bir reportajımız olur və yaxud da ki, bir gündəmlə bağlı ayrıca bir yazımız olur. Demək istədiyim odur ki, o sırf onu günahlandırmaq lazım deyil. Bunun üçün müxtəlif vasitələr bundan sonra da tapılacaq ki, o copy-paste biabırçılığının, belə deyim ki, xəstəliyi aradan qaldırılsın. O da təbii ki, o dediyiniz redaktorun üstünə təsir edir. Yaradıcı sahə, yaradıcı insanın üzərinə öhdəlik qoyulma söhbətini anlaya bilmirəm. Yəni, bugün mən belə deyək də, İlham Pərim gəldi, mən bugün bir şey yazdım nəsə, yaradıcı insanamsa əgər təbii ki, sabah gəlmədi də insanam. Yəni, axı bu, necə deyim sizə, bu fiziki əmək deyil axı ki, mən bugün tutaq ki, o fincanı götürüb oradan oraya mütləq şəkildə qoymalıyam. Amma bu beynə istehsal etməliyəm. Gözləməlidir ki, onun fəhmi gəlsin, o ilham pərisi gəlsin və o yazsın. Onun ilə çətin başa, mütləq özünü insan gündəm hər gün elə bir dövrdəyib. Mən bəqlər deyim ki, haradasa oxudum, 2003-cü, bəşər yaranandan 2003-cü ilə qədər olan informasiyanın çəkisi bir ayrıdır. 2003 yoxsa 2006 səhv etmirəmsə. 2006-dan bu yana informasiyanın çəkisi ona bərabərdir. Siz təsəvvür edirsiniz, biz hər gündə nə qədər informasiya qəbul edirik. Və bu informasiyanın müqabilində o dediyiniz məsələlər mənə ilə gəlir ki, çünki informasiya ilham pəri daha. Çox olduqca ilham pərisi də çox olduq. Yaraz problem deyil. Gəlirik. 20 xəbər söhbətindən sonra da siz fikir vermişsiniz bilmirəm, bəlkə də yox. Bu məişət yönümlü xəbərlərə, yəni çoxalıbdır. Bu da bilirsiniz nədir? Xəbər olsun yəni.
Yəni, o bizim o... məsələ deyil. Gəlin belə danışaq. Hə, dünyanın hər yerində qeybətçilik var. Hə, bu bizdən qabaq Azərbaycandan qabaq mən Türkiyədə ilk dəfə Türk mediası Azərbaycana ayaq açanda mən qeybətçiliyi orada görmüşəm. Bəli. İndi təbii ki, amma o sarı mətbuat idi daha çox. Artıq tanınmış adamlar indinin özündə siyasi yazıların içində də sarılıq var. Yəni o xəstəlik var. O da qeybətçilikdir. Yəni amma biraz bu insanları çox detallara varmıram. Cəlb edir. Çünki üzdə olan tanınmış insanlar haqqında daha çox informasiya almaq sıravi vətəndaşın təbiətindən irəli gələn məsələlərdir. Burada təkcə medianın yox, deyəm ki, məsələn, təhsilin, daş ayrı-ayrı sahələrin, beyin mərkəzlərinin buna kompleks yanaşmaq lazımdır. Təkcə media məsələsi. Siz özünüz necə bugün Azərbaycan mətbuatında redaktor institutunun özündən razısınızmı onun fəaliyyətindən? Əlbəttə yox. Mən razı deyiləm. Mən nəyə təəssüf eləyirəm? Bax gəlir, məsəl çox izlədiyim belə cavan jurnalistlər olur ki, baxıram ki, elə qəşəng zəhmət keçdilər. Yəni hamısını tənqid eləmək olmaz da çox zəhmət keçdilər. Qaçırlar, qovurlar, müsahibələr almağa çalışırlar, nəsə eləyirlər. Bir də görürsüz ki, 3 il, 5 il işlədi. Mən əvvəl çalışdığım saytlarda da olub belə bir şey. Həmin adamı tez götürüb redaktor qoyurlar. İmkan verin bu uşaq özünü təsdiqləsin. Jurnalist kimi böyüsün. Bu çox yax böyüsün. Həm də artıq bu jurnalist kimi görürsüz necə bir əlimizdə qəşəng bir kadr var da. Bunu niyə belə tiz gətirib oturdursuz şeydə? Yəni bu redaktor da oldu ki, oturduğun yerdən dura bilmirsən də. Yəni kadr arxasında, televiziyadasansə kadr arxasında çürüyürsən, qəzetdəsənsə elə o kompüterin arxasında qocalırsan. Yəni sən hərəkətsiz bir varlıqsan da. Çox bir bəxtsiz, robot kimi bir məsələdir. Yəni özü də həm də çox bəxtsiz, talihsiz bir peşənin sahibləri. Siz deyirsiniz. Kadr arxasında qalırsan, heç vaxt səni həmişə üzdə olan, həmişə nə bir heç vaxt səni görmürlər də, belə deyək. Kölgədəki qəhrəmansan. Bəli, mən bilirsiniz, mən əslində belə bir müqayisə aparmaq istəyirəm. Bu futbol o komandası kimi bir şeydir. Oyunçu yaxşı oynayır, deyirlər ki, oyunçular yaxşıdır və pul verir, alır. O bursa bir başqa bir komandaya transfer olunur. Pis oynayan kimi deyirlər, məşqçi pisdir. Yəni bu gün redaktorlara da şamil olunurmu? Yəni əgər müxbir sizin tövsiyənizi sizin yönəltmənizi sizin istədiyiniz kimi, yəni sizi qane edəcək bir şəkildə təqdim edə bilirsə, yaxşı müxbirdir, amma redaktor arxa planda qalır və yaxud da sizin dediyiniz aparıcı sizin bütün fikirlərinizi, düşüncələrinizi istədiyiniz kimi təqdim edə bilirsə, o yaxşı aparıcıdır və siz qalırsınız kadr arxasında, amma onlar təqdim eləyə bilməyəndə şapalaq sizə yenə, dəyir və bu siz tənqid olunursunuz. Ən peşəkar jurnalistlər başlıq qoymaqda çətinlik çəkir. Mənim bu gün bir jurnalist müxbirimiz var. Uzun illərdir mən bilməm adını desəm olar yoxsa xətrinə dəyər dəyməz. Xatirə xanım var, Xatirə Sadiq. Uzun illər bu sahədə çalışan, deyim sizə bir 30 ilə yaxın bu. Bu çox gözəl yazır, çox mükəmməl yazır. Deyim mən ona həmişə deyirəm ki, sən atom bombasısan da dəydiyi mövzunu partladır. Belə bir yarı zarafatla yarı keçsə. Ancaq başlığı mənim redaktorum elə gözəl təqdim eləyir ki, o ikisi bir-birində çox gözəl də təqdim olunur. Bax ki, məsələn, onu... O xüsusi bir istedad. Bəli, bəli. O başlıq, mən sizə məsələn, deyim, o ayrıca bir işdir. Məsələn, Nezavisima qazetası var. Biz bir müddət ona abunə idik vaxtıyla. Və mən oxuduğum məqalə və özü bilirsə, orada təhlil, ən çox təhlil yazılar gedirdi, araşdırmalar gedirdi. Və mən o qazeti oxuyanda o jurnalistlərin təkcə yazılarına valeh olmurdum. Həm də o başlıqlara valeh olurdum. Və həmişə düşünürdüm ki, ilahi, bu Rusiyanın jurnalistləri nə qədər istedadlıdırlar ki, bunlar təkcə yazılarını yox və yazı ilə səsləşən bir cümlə ilə o cür gözəl başlıqlar qoyurlar ki, o başlıq özü partladırdı. Özü artıq səni məcbur edirdi ki, o məqaləni oxuyasan. Amma sonra məlum oldu ki, Nezavisima qazetanın ayrıca bir ştatı var. O ştatda oturan bir nəfər, ya iki nəfər ancaq başlıqlarla məşğuldur. Ancaq başlıqlara görə maaş alırlar. Onlar müxbirin, jurnalistin yazısını oxuyurlar və ona başlıq qoyurlar. Və Nezavisima qazeta bu yolla da məşhur bir qəzetə çevirir. Yəni təkcə jurnalistlərin yazılarına yox, həm də başlıqlarla bağlı. Bizdə elə bir media orqanı yoxdur ki, o vacib məsələdir. O ştat yoxdur bizdə. Yəni heç mən tanıdığım imkanlı televiziyalarda belə saytlarda belə. Mənim yadıma gəlir, ailəsində bir jurnalı var idi, El jurnalı. Hı-hı. Orada var idi ayrıca bir ştat mən eşitmişdim ki, belə bir ştat var orada başlıqlara. Ancaq başlıqlara. Ancaq başlıqlar. Onların çox qəşəng belə tutuzduran başlıqları olurdu. Ümumiyyətlə ANS-in, ANS Press-in o məhsulları bəli, var idi, jurnallar. Onların çox qəşəng xatırlayın, qəşəng başlıqları olurdu onların. Elman jurnalı məsələn var idi ona. Mən kişi ingilis dilindən Elman, elin kişisi belə bir şeyini. Adi adın, jurnalın adını belə məsələn çox maraqlı seçə bilirdilər onlar. Nədən bugün bizim bax mətbuatda bu şaxələndirmə yoxdur? Rast gəlin
gəlmir. Yəni bütün işlər redaktora həvalə olunur. Amma halbuki məsələn Rusiya kanalları ilə, Türkiyə kanallarının özünü götürək, ya çap mətbuatını götürək. Məsələn mən bir dəfə Poznerin belə bir müsahibəsinə rast gəlmişdim. O özünüz bilirsiniz ki, çox istedadlı bir aparıcıdır, yəni nüfuzlu bir şəxsiyyətdir mediada. O Medvedev baş nazirlik postu, prezidentlik postundan təhvil verirdi, axır müddəti bitirdi və o baş nazir postuna keçməli idi. Və ona Poznar onunla müsahibə aparandan sonra Poznarın müsahibəsini çox tənqid etdilər ki, Poznar Medvedevə çox zəif və daxilsiz suallar vermişdi. Və Poznar bunun iradını redaktorlara yönləndirmişdi ki, mən də demişdi ki, etiraz etmişdim o suallara ki, bu suallar çox zəifdir. Amma redaktorlar o sualları hazırlamışdılar. Başqa bir, yəni burada artıq görünür ki, redaktor sualla bağlı məşğuldur. Başqa bir verilişin, deyək ki, redaktorun aparıcısının bir verilişin daha doğrusu 32 redaktor var. Gündəlik çıxan verilişdir. Hər həftənin öz redaktor qrupu var və bu redaktorların qrupunda belə başlığı ayrıca bir redaktor müəyyən edir, mövzuna ayrıca redaktor, işlənməsinə ayrıca redaktor və yaxud da qəhrəmanlarla, dəvət olunan qəhrəmanların özü ilə də redaktorun iş birliyi olmalıdır, hazırlanmalıdır onlar efirə. Onlarla bir ayrı redaktor məşğul olur. Aparıcının özü ilə efiri necə aparmalıdır, nə danışmalıdır, nədən bunun da ayrıca bir redaktor məşğul olur və hesablayanda hamısı gəlir, görürsən ki, bir 50-60 redaktora çıxır. Mən hələ ən azını dedim, 32 redaktor bir başqa verilişdə 16 və düşünürəm Türkiyə mətbuatında da bu belədir, televiziyalarında və qəzetində, Amerika mətbuatında da, Avropa mətbuatında da bu belədir. Əl Cəzirə televiziyası təkcə xəbərlərə, bir ayda 10 milyon dollar pul ayırır. Siz təsəvvürsünüz orada nə qədər redaktor var? İqtisadi məsələlərdir. Bax, dediniz ən birinci məsələ iqtisadi məsələlərdir. Təsəvvürsünüz nə qədər orada redaktor var və bugün Əl Cəzirə televiziyası ən populyar televiziyadır, xəbərlər departamentidir, ən populyar departamentidir. Nədən Azərbaycan mətbuatında bütün işlər bir redaktora yüklənir? Belə deyim ki, hadisa 16-17, 16 yaşıma qədər istiri dövrünə düşür də, yəni o dövrdə oxumuşum. O dövrdə sonraçı qarşılaşmadığım bir məqam var idi. Sonra, məsələn, indi hara baxırsan deyirlər, məsələn, həkimdir. Hara baxırsan müəllimdir. Bəli. Hara baxırsan jurnalistdir. Bax, bu ifadə var da. Amma, məsələn, o dövrdə elə bir şey yoxdur. Onun bir sıra səbəbləri var. O da sırf, məsələn, o cümlədən, məsələn, xanım çox gözəl qeyd elədi ki, 3-4 ildən sonra birini gətirib qoyurlar redaktor. O da deyir, mən filan, bizə gəl təqdim eləyəndə, mən filan yerdə redaktor işləmişəm. Yəni, artıq elə bil ki, o qədər hər şey sürətlə baş verir ki, yəni dövrün özü, yenə deyirəm, informasiya bir-birinə bir gündə, bəlkə də gündəm 10 dəfə dəyişir. Yəni, demək istədiyim odur ki, o dediyiniz məsələlər bizə sırf media problemləri deyil. Ona biz bəlkə də biraz sıxışdırıb bu kontekstdən baxırıq, biraz bu informasiyalar, bu məsələlər, bu məsələ müzakirə edir, amma o, mən elə bilirəm ki, o bizim problemlərə aid deyil. Tayyib xanım, siz dediniz ki, sizin aparıcınızla aranızda çox gözəl bir tandem var. Amma bütün işləri siz görürsünüz, eləmi? Yox, tək mən görmürəm. Yəni başqa redaktorlar da var. Yox, hər bir redaktorun bildiyim kimi diktabanda hər bir aparıcının öz redaktoru var. Yox, iki nəfər redaktorumuz var bizim. Biri efirdə idarə eləyir, biri də məzmunla bağlı tanış olur kadr arxasında. Fərq eləmir, amma işiniz çoxdur. Çoxdur. Yəni çoxdur işiniz. Ən azından gündəlik efir və canlı efir ən azından 3 aparıcı ilə işləmək lazımdır. Mövzu, qonaqlar və özünüz. Demək olar ki, işinizin böyük bir işin böyük bir iş faizini siz görmüş olursunuz. Amma tandemdən danışırsınız. İstənilən halda işin 80%-nin redaktorun, bir redaktorun üzərindən düşməsi məhsulun keyfiyyətinə təsir edirmi? Təbii ki. Təbii ki, 100% təsir edir. Yəni, mən bunu özüm elə işləyirəm deyə tərifləməyəcəm. Ya da deməyəcəm ki, hə, çox gözəldir belə işləmək. Xeyr. Ən azından bu redaktor xəstələnə bilir hərdən birdə. Ən azından bu redaktorun bir işi çıxa bilər, harasa gedə bilər. Çox vacib bir işi ola bilər. Yəni, həmin vaxtı vəziyyəti təsəvvür edirsiniz də, yəni yoxdur bu redaktor. Bu hələ bunu deyək ki, belə bir məişət məsələsi tərəfidir. Hələ məişət tərəfini deyirəm mən bunu. Gələk bu yaradıcı tərəfinə məsələn. Təsəvvür edin ki, mən ölkənin nə qədər hər sahədə gündəmini izləsəm də, yəni elə sahələr var ki, o heç, məsələn, idman mənlik deyil, mən bilmirəm, futbol anlayışım mənim sıfırdır. Amma birdən elə olur ki, bizə idmanla bağlı və yaxud konkret olaraq futbolla bağlı mövzu işləməliyik biz. Çempionat başlayıq məsəl üçün.
gündəmdir, eləməliyik biz bunu, qonaqsa. Və təsəvvürün orada mənim düşdüyüm vəziyyəti. Ölkənin mən bir dənə futbolçusunu tanımıram, idman anlayışım sıfırdır və mən redaktor olaraq elə eləməliyəm ki, bir günün içərisində də mən idmanı, futbol sahəsini araşdırıb öyrənə bilmərəm. Mənim o sahə haqqında da bazam yoxdur. Yəni, ən azından mən hesab edirəm ki, əgər bu gündəlik verilişdə və çox şaxəlidirsə bunun mövzuları, hər sahə üzrə, heç olmasa, mən demirəm Malaxov kimi 32 dənə redaktorumuz olsun bizim, heç olmasa bir hər sahədən, elə bil, ümumi bir sahədən bir redaktor olsa yaxşı olar. Bax, məsələn, bizdə, bizim bir daha bir redaktorumuz var idi, Jalə İsmail, məsələn, ədəbiyyat-mədəniyyət tərəfini verilişin sütun o idi. Jalə xanım gedəndən sonra, o elə bil ki, o 3 dənə sac ayağı olur, o tərəf özüm hiss edirəm ki, düşür. Çünki mədəniyyət, ədəbiyyat Jalə xanım özü yazıcı olduğuna görə ona daha yaxın idi və o sahədə nə baş verirdisə, belə qırğı kimi görürdü o mövzuları, belə-belə tapırdı, verirdi. Amma mən mətbuatda olanda ən çox sosial sahədə işləmişəm deyə, təhsildir, səhiyyədir, iqtisadiyyatdır, bunlar mənlikdir. Yəni o sahədə nə baş verirsə, elə bir informasiya özü girir qulağıma, heç mən axtarmıram onu. Siz nə təklif edirsiniz redaktor institutunun yaxşılaşdırılması, keyfiyyətli olması üçün? Əvvəl, mən bildiyim qədər ilə bununla bağlı media agentliyinin, çünki biz görüşlərdə iştirak edəndə ayrı-ayrı layihələr həyata keçirirlər və mən hesab edirəm ki, bu ilin özündə də, gələcəkdə də mediada redaktor institutu formalaşmış seminarlar, belə də ki, uzun müddətli seminarlar keçiriləcək və peşəkar redaktorlar orada dəvət olunacaq. Bizim özümüzün də o vaxt belə bir layihəmiz var idi. Amma məsələ burasındadır ki, yenə deyirəm, burada... Bir bu, bir də ikinci bir məsələ odur ki, redaktora verilən maaş çox önəmli məsələdir ki, onda belə deyə, hörməti artır o vəzifənində, belə deyim, o işin hörməti artdığına görə, orada gələn artıq peşəkarlar orada qalacaq. Mən çox peşəkar redaktor tanıyıram ki, bugün mediada deyil. Tamam, başqa sahə. Maliyyə məsələsinə görə qaçırlar. Bəli, maliyyə məsələsinə görə qaçırlar. O institutun formalaşmasının ən birinci məsələsi bunun belə deyək, təminat məsələsidir. Və təbii ki, mən verilişə gəlməzdən qabaq bəzi Rusiyada, qonşu ölkələrdə bu məsələni biraz araşdırdım. Mütəmadi olaraq Rusiyada belə bir kurslar, belə deyək ki, uzun müddətli kurslar, hətta onlayn kurslar təşkil edilir. Amma onları mən bir şey başa düşmədim ki, o peşəkar gənclərə də aşılayırlar. Yəni, bunun nəzəri tərəf. Gənclər də öyrənməlidir, onlar da gələcək redaktor olmalıdır. Onun nəzəri tərəflərin, orada çox önəmli məsələ təkcə nəzəri deyəm də praktiki məsələ var ki, mütləq o gənclər nəzəri məsələ öyrəndikdən sonra burada yenə deyəm, Azərbaycan dilinin qrammatikasını mükəmməl şəkildə bilməlidir. Bir də ki, üslubları, janrları yenə təkrar olmasın. Bunları çox bilməlidir. Ona görə də bu məsələ biraz kompleks yanaşmaq lazımdır. Bu da təbii ki, bu bir baş redaktorun və yaxud da bir hansısa bir jurnalistin, müxbirin təşriflərindən yox. Bu, burada bir neçə dəfə bununla bağlı tədbirlər keçirilməlidir. Belə müzakirələr ardıcıl olmalıdır. Mən amma hesab edirəm ki, bu seminarlar, görüşlər, təlimlər, bunlar yaxşıdır. Amma real nəticə olmayacaqsa, bu, nə bilim, artıq mən 20 ildən çoxdur mətbuatdayam, bu o qədər belə kobud da olsa deyəcəm, o qədər aldanılmışıq ki, yəni nəticə, göstər nəticəni, kadrı yetişdir, ver mənə. Yəni onun belə deyəcəm, boğazından yapışmalısan ki... Kadrlar, redaktorlar yetişdirməlidir. Yetişdirməlidir kadrlar. Amma yəni, bir medianın inkişafı agentliyi, adında media söz var. Medianın inkişafı agentliyi, bu agentliyi neçə ildir artıq, 4 ildir də, 4 ildir artıq. Yəni, mən hər dəfə baxıram, o, çox yaxından izləyirəm məni, biraz da özümə yaxın olduğuna görə. Yəni, bunlar, yəni, yaxşı da pul ayrılır dövlətdən bunlara, özləri də hər şey şəffafdır, orada eləyirlər hər şeydə. Amma elə görürəm ki, 3 günlük seminar oldu, adada diplom. Paylaşdı, verdilər. Adada diplom, adada görüş, adada seminar, adada təlim. Yəni, bu ada bildik də, yaxşı universitetlərimizdən biri də imkan verin tələbələrini yetişdirsin bu ada. Siz əgər media agentliyi, artıq siz üst qurumsuz, siz artıq redaktorlarla ölkənin mediasını idarə edirsiniz. Siz gedin adadakı jurnalistika fakültəsindəki tələbəni götürün, gətirin, verin mənə, gətirsin, versin sizə, nə bilim, kiməsə, bir redaktora. Deyilən ki, bu tələbədir artıq. Onların elə layihəsi var, könüllülər var. Bizdə saytlar kötüdür də, könüllülər götürürlər. 4 ilə
Heç olmasa bir normal da belə deyək, yəni təcrübəsiz bir redaktor yetişdirilməli də çıxmalı idi da ortaqda. Nə bunu bundan əvvəlki fond eləmədi. Mən həmişə deyirdim bunu. İngilis dilini bilmirik də. O Sovet təsirini görmüşlərin əksəriyyəti rus dilini bilir, ingilis dilini bilmirik. Yəni fond 2009-dan bəri olan müddət az müddət deyil. Bu müddətdə bir dənə ingilis dilli mənim yaşıtlarımla yetişdirə bilmədilər. Yəni bu pullar gəlir, gedir, nə bilim, deyir. Bunların birini göndərin xaricə. Mən məsələn fond filan 2003-cü ildə mən Komsomolska Pravda qəzetində təcrübə keçmişəm. Redaksiyanın özünün hesabına. Redaksiyada kim idi? Etibar Bağırov var idi. Etibar Sturvi, bəlkə də adını eşitmişsiniz. O gün supermarket qəzetlər qrupunun. Mən yeganə olaraq neçə illik mətbuat təcrübəni, mən yalnız o adamda gördüm ki, bu adam özünün təcrübəsini keçməyən jurnalisti işə götürmürdü. Ha, bu maraqlı məsələdir. Və yüksək də maaş verirdi. Etibar müəllim hər dəfə xaricə gedəndə bu boyda qalaq-qalaq kitab gətirirdi. Kitablarla gəlirdi bizim redaksiyaya və onu bizə verirdi, oxutdururdu. Sonra da təsəvvür ki, bu adamın işi buydu da, bununla məşğul oldu. Sonra da bir-bir bizi çağırırdı, yanına bizi imtihan eləyirdi. Təsəvvür ki, mən universitetdə imtihan verəndə heç həyəcanlanmırdım mən heç. Etibar müəllimin imtahanından keçmək bilirsiniz nə demək idi? Nəvə xanım, ilk növbədə məhəbbət və o içdən gələn həvəs olmalıdır. Bəli. Bəli. Jurnalistika sadəcə olaraq bir sənət deyil, o həm də bir sevgidir. Cəmiyyətə sevgidir, yəni insanlara sevgidir. O sevgidən irəli gələn də bir peşə olmalıdır. Yəni xidmət olmalıdır. Əslində budur. Mən bu cür baxıram. Bizim vaxtımız çox təəssüf ki, başa çatdı. Mən sizin hər ikinizə təşəkkür edirəm ki, siz bizim dəvətimizi qəbul etdiniz və maraqlı fikirlərinizi bizimlə bölüşdünüz. Mən izləyicilərə də təşəkkür edirəm ki, bizə vaxt ayırdılar. Biz bu gün redaktor, mətbuatda redaktor institutundan danışdıq. Mənim qonaqlarım jurnalistlər Naibə Qurbanova və Fadil Paşayev idi. Sağ olun.